Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov 5 nömrəli tam orta məktəbdə şagirdlərlə görüşüb. Görüşdə məktəbin direktoru Bəşir Şəfiyev bildirib ki, rəhbəri olduğu məktəbdə 1461 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 119 müəllim məşğul olur. Ümumi işçilərin sayı 150 nəfərdir. Məktəbin ötən ilki uğurları da ürək açandır. Belə ki, ötən il məktəbi 76 məzun bitirib. Onlardan 64-ü ali məktəblərə sənəd verib. 12 nəfər 500-700 arası, 2 nəfər 600-dən yuxarı bal toplayıb. 1 nəfər məktəbi fərqlənmə attestatı ilə bitirib. Məktəbin ümumi qəbul faizi 72-dir. Tədris ilində məktəb bir sıra müsabiqə və olimpiadalarda iştirak edib və adını qaliblər sırasına yazdırıb. Bildirək ki, Prezident İlham Əliyev tərəfindən Azərbaycan təhsilində sistemli islahatlar aparılaraq, ümummilli liderin təhsil siyasəti uğurla davam etdirilir. Təhsilin müasir hədəflərinə doğru qəbul olunmuş strateji inkişaf sənədlərinin müddəaları yüksək dəqiqliklə həyata keçirilir. Bugün təhsil sahəsində davamlı olaraq həyata keçirilən islahatlar bir daha əmin olmağa əsas verir ki, müasir Azərbaycan təhsili özünün zəngin mütərəqqi ənənələrinə, milli mənəvi və ümumbəşəri dəyərlərə, beynəlxalq təcrübəyə əsaslanaraq daha da inkişaf edəcək. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.